Değerli izleyiciler, əzizən vətənlər, hoş gördük hər birinizi. Bugün pambıq sahələrinin sığortalanması ilə bağlı söz açmaq istəyirəm. Belə ki, iki gün öncə Agrar Sığorta Fondu pambıq sahələrinin sığortalanması şərtlərini açıqladı. Bildirilir ki, Gəncə Qazax ərazisində pambıq əkən fermerlər ən yüksək, yəni 2,91%, Lənkəran Abşeronda isə ən aşağı, yəni 0,79% ilə sığorta haqqı ödəyəcəklər. Digər rayonlar üzrə isə bu rəqəmlər arasında dəyişən faizlər müəyyən olunub. Agrar Sığorta Fondunun məlumatına görə sığorta haqqının 50%-ni dövlət, qalan hissəsini isə fermer ödəyəcək. O da qeyd olunur ki, sığorta hadisəsi olmadan başa çatan hər ilə görə fermer sığorta haqqında 5% güzəşt alacaq. Məsələn, hadisəsiz keçən bir ildən sonra 5%, 2 ildən sonra 10%, 3 ildən sonra isə 15% güzəşt ediləcək. Maraqlıdır ki, pambıq əkib becərən fermerlər üçün bu şərtlər nə dərəcədə əlverişlidir? Məsələ ilə bağlı Media.com-a danışan kənd təsərrüfatı üzrə ekspert Vahid Məhrəmov dedi ki, o bu şərtlərlə tanışdır. Regionlar üzrə fərqli yanaşma orada sığorta hadisələrinin baş vermə ehtimali ilə bağlıdır. Ancaq nəzərdə tutulan risklər dolu, yanğın, zəlzələ, torpaq sürüşməsi, qasırğa, fırtına, bitki xəstəlikləri və zərərvericilər, xüsusi ziyanvericilərin yayılması və hücumu riskləri pambıq əkini həyata keçirilən rayonlarda baş vermir. Bizdə dolu əsasən dağ ətəyi, dağ rayonlarına düşür. Mən bu yaşa çatmışam, pambıq ərazilərində yanğının baş verdiyinin şahidi olmamışam. Zəlzələ, torpaq sürüşməsi də o regionlarda heç vaxt olmayıb. Bitki xəstəlikləri, zərərvericilərə qarşı da indi elə tədbirlər həyata keçirilir ki, Sovet hökumətinin dövründə yayılmış zərərvericilərin son vaxtlar şahidi olmuruq. Çünki həm ölkə daxilində pestisidlər istehsal olunur, həm də xaricdən gətirilir. Demək olar ki, pambıq sahələri ilə bağlı tətbiq olunan halların heç biri Azərbaycanda baş vermir. Azərbaycanda pambıq nəyə görə sığortalanmalıdır? Vahid Məhrəmov hesab edir ki, su təminatı ilə bağlı sığorta olmalıdır. Həm də su təminatını həyata keçirən şirkətlərlə müqavilə olmalıdır ki, onlar su təminatını vaxtında həyata keçirsinlər. Əslində, su təminatına cavabdeh hökumətdir. Əgər su təminatı vaxtında həyata keçirilmirsə, o sahə sığortalanarsa, vəsait ödənilməlidir. Yəni, quraqlıq və su təminatı ilə bağlı risklər sığortalanmalıdır. Burada bir daha görünür ki, məqsəd sığorta şirkətlərinin bu yaranmış vəziyyətdən bəhərlənməsidir. Burada həm dövlət vəsaitindən istifadə olunacaq, digər tərəfdən sahibkarlar da ödəniş edəcəklər. Görünür ki, bu ödəniş məcburi olacaq, sonda isə sığorta hadisəsi baş verməyəcək. Ola bilsin ki, sığorta şirkətlərinin sahiblərinə yaxın olan təsərrüfatlarda güya sığorta hadisəsi baş verib və sığorta ödənişi həyata keçirilsin. Agrar Sığorta Fondunun aprelin 20-sinə də edilən müraciətlərdə pambıq sahəsinin sığortalanması üçün sahəyə baxış keçirilməyəcək, ancaq aprelin 20-sindən mayın 20-sinə dək olan dövrdə edilən müraciətlər zaman isə pambıq sahələrinin sığortalanması üçün əraziyə müstəqil sığorta eksperti gələrək sahəyə baxış keçirəcək şərti ilə bağlı Vahid Məhrəmov sual etdi ki, ilk günlərdə çıxış olmayandan sonra gəlib nəyə baxacaqlar? Əvvəlcə səpin həyata keçirilməlidir, sonra çıxış əldə olunmalıdır. Çıxış da suvarma aparılmasa, quraqlıq olsa ola bilər. Su təminatı olmadığı halda, yəni vaxtında sahələr suvarılmasa, çıxış əldə olunmaz. Sonrakı mərhələdə də məhsul əldə etmək olmaz. İş burasındadır ki, suvarma suyuna olan təminatla bağlı və quraqlıqla bağlı da sığorta nəzərdə tutulmayıb. Dediyim kimi, nəzərdə tutulan o risklər də Azərbaycanın pambıqçılıq rayonlarına xas olan risklər deyil. Azərbaycanda pambıqçılıq rayonlarında zəlzələ yaxud torpaq sürüşməsi baş verir. Agrar sığorta mexanizmi çərçivəsində 14 bitki növünə buğda, arpa, qarğıdalı, kartof, şəkər çoğunduru, portağal, naringi, çay, çəltik, tütün, üzüm, fındıq və pambığın sığortalanması zamanı fermerlərə dəyən ziyanın aradan qaldırmasının mümkün olmasına gəlincə ekspert bildirdi ki, bu mütəxəssislərin bu işə necə yanaşmasından asılıdır. Biz əvvəl də demişdik, sığorta şirkətləri çalışır ki, sığorta halı baş verəndə o ödənişi etməsinlər. Onlar özlərinin müflis edəsi deyirlər ki, ona görə də onlar elə ekspertlərdən istifadə edirlər ki, o ekspertlər hadisə baş verəndə qərarı şirkətin xeyrinə çıxarırlar. Vahid Məhrəmov sığorta hadisəsi zamanı pambığın 1 hektar üçün məhsuldarlıq normasının 1,54-13 sentner arasında,
Qiymətinin isə 1 sentiner üçün 50-60 manat arasında müəyyən edilməsi ilə bağlı fikirlərini belə ifadə etdi. Bu halda artıq subyektiv yanaşma olur. Bu da şirkətlərə imkan verir ki, manipulyasiya etsinlər, aşağı göstəricini əsas götürsünlər. Bizdə müstəqil məhkəmə sistemi olmalı, həm də sığorta şirkətləri monopoliyada olduğu üçün rəqabət mühiti yoxdur. Ona görə onlar istədiyi şərtləri diktə edirlər. Sığorta hadisələri baş verəndə hadisənin sahəyə nə dərəcədə təsir olması düzgün hesablanmır. Burada elə risklər götürülüb ki, bu 100% sığortalayan şirkətin xeyrinədir. Bu hadisələrin heç bir Azərbaycanda pambıq sahələrində baş vermir. Hətta digər sahələrdə, taxılçılıqda, kartofçılıqda, fındıqçılıqda da bu hadisələr baş verərsə, yenə öz xeyirlərini hesablamaq üçün imkan yaradılıb. Necə ki, Azərbaycanda müstəqil məhkəmə sistemi yoxdur, bunların hamısı monopolistlərin əlində olan sığorta şirkətlərinin varlanmasına xidmət edir. Yəni, burada kəndli fermer yalnız sığorta haqqı ödəyəcək. Digər tərəfdən sığorta hadisəsi baş versə belə, o problemlə qarşılaşacaq, ona elə asanlıqla sığorta haqqını ödəməyəcəklər. Və o da sonraki etapda məhkəməyə müraciət edəcək. Bu bir mənalı olaraq sığorta şirkətlərinin daha çox bu işdə gəlir əldə etməsinə xidmət edir. Azərbaycanda pambıqçılıqla bağlı sığorta sisteminin yeni həyata keçirildiyini bildirən Vahid Məhərəmov söylədi ki, ona görə digər ölkələrdə bu sahədə sığorta sistemini müqayisə etmək hələ çox tezdir. Birincisi, hələ görək nə göstərir, yeni başlayırlar. Digər ölkələrin də təcrübəsi öyrənilməlidir. Buna vaxt lazımdır. Bir ölkə ilə yox, bir neçə ölkə ilə müqayisə etmək lazımdır. Özbəkistanla, Türkiyə ilə, Qazaxıstanla, Tacikistanla, İranla müqayisə etməliyik. Yəni, yaxın ətraf ölkələrlə müqayisə etməliyik ki, orada necədir, Azərbaycanda necədir. Türkiyədən, İrandan, hətta Özbəkistandan fərqli Azərbaycanda bir problem var, o da investisiya mühitinin olmamasıdır. Özbəkistanda çox münbit bir investisiya mühiti yaranıb. Özbəkistan Çinlə həm istehsal, həm də genetika seleksiya ilə bağlı müqavilə bağlayıb. Ona görə də məhsuldarlıq artır. Düzdür, Azərbaycana da artıq Çindən genetik modifikasiya olunmuş toxum gətirilir və ona görə məhsuldarlıq yüksəkdir və susuzluğa dözümlüdür. Amma Özbəkistanda münbit investisiya problemi ona görə yaranıb ki, orada məhkəmə sistemi müstəqildir, ancaq Tacikistanda sifarişlidir. Yəni, Özbəkistanda əgər təsərrüfatda fors major hallar baş versə, sahibkar ziyana məruz qalarsa, sığorta şirkəti ilə onun müqaviləsi varsa və həmin şirkətlə razılaşmasa, o məhkəməyə verib haqqını tələb edə bilər. Çünki məhkəmə orada ədalətlidir. Pambıqçılığın Azərbaycan iqtisadiyyatı üçün nə qədər gəlirli olması ilə bağlı fikirlərini bölüşən Vahid Məhərəmov nəzərə çatdırdı ki, pambıq istehsalı 300 min tona yaxındır. 2020-ci ildə pambıq ixracımız azalıb, halbuki 2020-ci ildə pambıq ixracı artmalı idi. Ona görə ki, 2019-cu ildə 2018-ci ilə nisbətən 67 min ton artıq pambıq istehsal olunub. 2020-ci ildə ixrac olunan pambıq əsasən 2019-cu ilin məhsuludur. Biz isə görürük ki, artım deyil, azalma baş verir. Bugün artım haradandır? Pambıq qəbulu məntəqələrində və ambarlarda məhsul yığılıb qalır və get-gedə də artır. Birincisi, Azərbaycan əsasən ixrac edir. Təxminən 87% istehsal olunan pambıqdan alınan mahlıc, iplik ixrac olunur. Ancaq biz həmin pambıqdan son məhsul əldə edə bilmirik. Yəni, parça əldə edək, paltar tikək ki, o əlavə dəyər yaratsın. Əvvəl pambıqçılığın inkişafı ilə bağlı küllü miqdarda vəsait yatırılırdı. İlham Əliyev deyirdi ki, pambıqçılığın inkişafı üçün hər ildə 100 milyon dollar vəsait xərcləyirik. Bunun bir məqsədi olmalı idi. Biz pambığı yalnız ixrac məqsədi ilə istehsal etməli deyildik. Baxın, Rusiya keçən il pambıq istehsalına başlayıb. 1 hektardan 50 sentini Rusiyaya məhsul götürüb. Ancaq Azərbaycanda sevinirlər ki, biz 32 sentini məhsul götürmüşük. İndi Rusiya planlaşdırır ki, yaxın zamanda özünün pambıq xam malı olan ehtiyacını daxili istehsal hesabını ödəsin. Dəyərli izləyicilər, sağ olun, sağlıqla qalın, kanalımızı izləyin, bəyənin, abunə olun ki, ölkədə və dünyada baş verənlərdən xəbərdar olasınız.